kitabxananın uşaq şöbəsinin oxuyucusu mən Babazadə Mehdi. Bugünkü bizimlə sən verilişimizin qonağı Şamaxı Mərkəzi kitabxananın uşaq şöbəsinin oxuyucusu Babazadə Xədicədir. Görək xanım, bugünkü verilişimizə nə deyəcək? Buyurun xanım. Mən də öz növbəmdə bizi izləyən hər kəsi salamlayıram. Mənim dərdim budur ki, mən sinifə rahat gedə bilmirəm, çölə rahat çıxa bilmirəm, sinif yoldaşlarımla görüşə bilmirəm. Bildiyiniz kimi, bu sıxıntını, bu dərdi yaradan koronavirus xəstəliyidir. Bu dərddən, bu sıxıntıdan qurtulmaq üçün deyilən tədbirlərə əməl etmək lazımdır ki, öz yaxınlarımızı və özümüzü qoruyaq. Unutmaq lazım deyil ki, biz birlikdə güclüyük. Evdə qalın, sağlam qalın.